Qıcılmalar insan həyatının ən çox rast gəldiyi dövr neonatal dövrə düşür. Neonatal dövr yeni doğulmuşun ilk bir ayını əhatə edir. Və bu dövrdə olan qıcılmalar həmişə epilepsiya demək deyildir. Bu, müxtəlif səbəblərdən ola bilir. Bunlara aiddir hipoksik işemiya, infeksiyalar, mübadilə pozunluqları, irsi xəstəliklər, epileptik sindromlar və inkişaf etmiş anomaliyalar ola bilər. Və bu dövr üçün ayırt etmək qıcılma patolojudur və ya uşağın fizioloji hərəkətidir. Bunu mütəxəssislər də bunun üçün çətinlik çəkir. Çünki uşaqlarda olan adi hərəkətlər qıcılmaları xatırlada bilir. Bunlar necə ola bilər? Uşaqlarda ola mırçıldatma hərəkəti kimi ağız ətrafında, göz ətrafında qırpmalar və ya tremor, yəni titrəmə kimi özünü göstərə bilər. Əllərdə atmalar, miyoklaniya, əsmələr kimi özünü göstərə bilər. Və ya gözün dirənməsi, gözün kənara doğru deviasiyası kimi özünü göstərə bilər. Və bu dövrdə bunu ayırt etmək üçün mütləq elektroensefaloqramma müayinəsinə aparmaq məsləhət görülür. Çünki uşağın bünövrəsi bu dövrdə qoyulur və ona veriləcək ağır antikonvulsiv preparatlar onun inkişafına mane ola bilər. Elektroensefaloqramma müayinəsindən sonra isə həqiqətən onda epileptik aktivlik var ya yox və yaxud başqa bir fizioloji səbəbdən və ya başqa bir səbəblə yaranan olan qıcılmanı ayırt etməyə bizə yardım edir.